Rusiya-Ukrayna məsələsinin diplomatik yollarla həll edilməsi ilə bağlı Türkiyənin fikrini dəstəkləyir. Bu sözləri Kremlin sözçüsü Dmitri Peskov deyib. Əlbəttə, müzakirələrdən heç vaxt imtina etmədik. Əksinə, bütün tərəflərin iştirakı ilə müzakirələrin aparılmasını dəstəkləyirik. Hazırda belə bir platforma yoxdur və bu mövzuda Fidanla həmfikirik. Belə bir platforma olsaydı yaxşı olardı, Peskov bildirib. Xatırladaq ki, Türkiyə Xarici İşlər Naziri Hakan Fidan Şuşada keçirilən Türk Dövlətləri Təşkilatı dövlət başçısı qeyri-rəsmi zirvə görüşündə qütbləşmənin qarşısını almaq üçün diplomatiyaya üstünlük verən sülh platformasının yaradılmasını təklif edib.